Və la'nudd-daimu ala a'da'ihim azma'in min al-avvelin va al-akhirin ammi ya rabbal alamin amma ba. Ümumiyyətlə bilmək lazımdır ki bu günləri bizim əlimizdə olan tərcümələrin çoxusu doğru düzgün tərcümə olunmuyubdur. Və bəziləri də tərcümə ediblər öz məhsəblərinə uyğun olaraq. Yəni tərcüməni məzhəblərinə uyğun şəkildə tərcümə ediblər. Ona görə də bəzi oxucular ayələri oxuyub çaşğın qalırlar. Peyğəmbərlər haqqında tərcümədə yanlış tərcümələdiklərinə görə anlaşılmamazlıq yaranır. Amma ilk öncə biz Quran-ı Kərimdən peyğəmbərlər haqqında gələn ayələrə baxmalıyıq ki, görək Allah onların haqqında nə deyir. Allah Nisa surəsinin 64-cü ayəsində buyurur ki: Bismillahir-rahmanir-rahim. Və ma arsalnə mir-rasulillə yutaa bi-iznihi. Biz nə qədər rəsul göndərmişiksə də, onlara Allahın izni ilə itəyat olunsun deyə göndərmişik. Sözə baxın. Biz nə qədər rəsul göndərmişiksə, onlara yalnız itəyat eləsin deyə cemaət göndərmişik. Əgər Allahın itəyat cemaət eləsin dediyi peyğəmbərlər də da səf eləyirsə, cemaət kimə itəyat eləsin? <laughs> yəni cemaət deyir, bir doğruluğa itəyat eləsin ki, cemaət də doğru olsun. Əjd Samıhov Ceyev bir xətaçara itirahat eləsə, bəs o xətaçarlar doğrunu necə tapa bilərlər? Yəni, yəni burada bu bir ağlı işə salmaq lazımdır və düşünmək lazımdır. Aydın oldu? Yəni əks təqdirdə, əks təqdirdə Allah təbarak və təala'nın nəuzu billah özünə qüsur gələr ki, qüsur və eliyə bilən, xəta eliyə bilən cisə Allah itirahat elə deməklə Əlbəttə bil, sanki özü sənin özü qusura və xətaya xətaya təhrik eləyir. Allah. Biz də Allaha sığınırıq, Allaha bu cür nisbət verməkdən. Ona görə də heç bir peyğəmbər xətaya bilməz, səfehləyə bilməz. Bəzi ayələr çu var zahirən, hansılar ki, başqa cürə cəməldə onun tərcümələrinin, hamısı da tərcümələrin sayəsində o cür olubdu. Əgər tərcümələr vaxtında doğru verilsəydi, nə Adəm əleyhissalamın Nə Yunusəley salamə, nə də bir başqa peyğəmbərlərin haqqında yanlış təfəkkür formalaşmazdı. Məsələn, biz baxırıq ki, Ənbiya surəsinin 87-ci ayəsində Allah buyurur ki, "Vəzənnun ey peyğəmbər, balıq sahibində yadına sal. İz zəhəbə muğaziban." O zamançı qəzəbli halda getdi öz qovmunun içindən. Niyə qəzəblə haldə getdi? Ona görə ki, illərlə onları Allahın dininə dəvət elədi, amma dəvətinin müqabilində azınlıqdan başqa bir şey görmədi. Onların azınlığını gördü. Əsas burada məsələ budur ki, fəzənnə ən lən nəqdirə aləy. Çatırıb bu yeri tərcümə ediblərcə tərcümədə o elə güman elədi ki, bizim ona hücumumuz çatmaz. Əstağfirullah. Heç bunu adi bir cahil insan belə güman eləməz. O da qala Allahın 313 nəfər 124 minin içində 313 nəfər mürsəl elədiyi peyğəmbərlərdən biri Hz Yunus mürsəl peyğəmbərlərdəndir. Rasuldur. Ona görə də bu ayənin şərhini açıqlamamışdan öncə o demək istəyirəm ki, əgər biz bax belə ayələrlə qarşı-qarşıya qalarıqsa, bizim boynumuzda vacib bir haqqdır ki, Əhləbeyt əleyhissəlamun təfsirinə müraciət eləyək. Gəlin görək Əhləbeyt əleyhissəlam nə deyir. Və ən gözəl təfsir, ən gözəl təfsir Əhləbeytin təfsiridir. Əhləbeytdən başqa kimlər ki təfsir gətirirlər? Əgər onların da gətirdiyi təfsirlər Əhləbeytin dediyinə, dediyinə muvafiqdirsə, eybi yoxu da qəşəngdir. Əgər onların gətirdikləri təfsir Əhləbeytin dediyinə müxalifdirsə də Həmin təfsirlərin hamısını Fəzribuhu alal zidar. Çütün vurun divara. Peyğəmbərimizin sözü olmasın. Və həmçinin də bunu da demək istəyirəm ki, əziz bizi izləyənlər bilsinlər ki, Qurani Kərimdən sonra yer üzərində ən üstün kitab Qurani Kərimdən sonra yer üzünün yer üzərində ən üstün kitab Kutubu Arbaədir. Hansız o kitab ki, o 4 kitab, Qutubu'l-Arba'a, 4 yəni kitab. O 4 kitab ki, Əhlibeyt elminin e, xəzinəsidir və bütün Əhlibeytdən gələn hədislər o kitabda cəm olubdur. Qutubu'l-Arba'a istibsar kitabıdır, təhzib kitabıdır, Şeyx Tusinin 1 istibsar, 2 təhzib, 3 Kafi və bir də 4 Mənlayyəhsuruhul Fəqih. Bu 4 kitab yer üzündə ən üstün kitabdır. Bu günləri Bəzən olur ki, baxı sanki qardaşlarla söhbət ediyən zaman səni məcbur edir deyir. Hacı qardaş, bu hədislər müxaliflərin də kitabında var. İstəyir ki, o müxaliflərin də kitabında tapsın ki, bunun qəlbi itminan tapsın, aramlıq tapsın. Mən o qardaşa deyirəm və bu gün düşünənlərə deyirəm. Fərz elin ki, yer üzündə Əhlibeytin hədislərindən başqa hədis yoxdur. Nəni yazıdınız? Aməli ilə məli idi, elə məldüldük. Biz mükəlləf yəhli-beytin hədislərinə əməl eləməyə. Allah bizdən qiyamət günü əhli-beytə təvəccülilikdən və əhli-beytin hədislərinə əməl eləmək haqqında soruş-sual eləyəcək. Bu günləri sənin vəzifən əhli-beytin sözünə qulaq asmaq və əhli-beytin hədislərinə tabe olmaqdır. Sən bunla qəlbinin aramlığını düzəltməlisən. Əgər bunla qəlbinin aramlığını düzəldənmisənsə, sənin qəlbində problem var, təmizləmək lazımdır. Aydın məsələdir. Biz e, müxaliflərin kitabından, Buxari'dən, Müslim'dən bəzən sitat gətiririk. Bunu Əhlibeyt davamçılarına bunu sitat gətmirik biz. Biz bunu gətiririk e, müxaliflərə sitat gətirdik ki, yeri gələndə onların da öz kitablarından onlara dəlil və sübut gətiririk ki, inkar mövqeyindən çəkinsinlər. Yəni görsün nə ki, bu onların da kitabında var. Amma ordakı hədislər, hansı hədisləri sitat gətiririk, o hədisləri ki bizdə də var. Yəni muvafiq olanları stat gətiririk. Müxalif olanlarla işimiz yoxdur. Eləcə də bu günləri biz təfsirə müraciət elədikdə, məsəl üçün Uyunu Əxbar-ı Rıza adlı kitabdır. İmam Rıza əleyhissalamın hədislərinin cam olduğu bir kitabdır. Həmin kitabda Ənbiya surəsinin 87-ci ayəsinin təfsiri haqqında hədisdə gəlir ki, Məmun Məmun Abbasə Allahın rəhmətindən uzaq olsun. Məmun Abbasi İmam Rıza əleyhissalamın yanında idi və İmam Rıza əleyhissalamə belə dedi. Ya binə Rasulullah. Əleyse min qovlikə ennel anbiya məsumun? Sənin sözün dəymirmi bu? Deyirsiniz ki, peyğəmbərlər məsumdurlar. Qalə bəlo. İmam dedi ki, bəli. Peyğəmbərlər məsumdur. Mənim sözüm dəylü bu. Rasulullahın Təb bizim bütün imamların sözüdür ki, peyğəmbərlər məsumdur. Və Məmun imamın bu sözünün müqabilində dedi: "Fəma qavlillahi əzzə vəcəl". Fəma mənə mə qavlillahi əzzə vəcəl? Başında Allahın bu sözünün mənası nədir? Bu ayəni Məmun imamruzəyə gətirir ki, "Bənətər məsumdur Yunis belə dedi". Deməli bu günləri bu sözü deyənlər Məmunun davamçılarıdır. Bu günləri kimlər ki, Yunis peyğəmbərin və digər peyğəmbərlərin Xato Elədin və Saf Elədin diləsə onlar Məmunun davamçılarıdır. Məmun çünki bu aya ni İmam Rizaya gəldik ki bənətər Allah burada deyir ki Fəzənna anlən nəqdir aləy. O elə güman elədi ki bizim ona hücumumuz çatmaz deyəndə İmam Riza əleyhissalam Məmuna dedi. Dedi o zannun. Avvala kimdir? Dedi ki zannun Yunis ibn Mat da. Mahtanın oğlu Yunisdir. İmam Ruzəli əleyhissalam dedi. Sonra İmam Qatidi dedi ki, orada sənə kim deyir ki, burada o elə güman elədi ki, bizim ona gücümüz çatmaz. Əvvəla zən sözü Quran-Kərimdə elin mənasında da işləyib, yəqin mənasında da işləyibdi. Məsələn, mən Quran-Kərimdən Bəqərə surəsinin 46-cı ayəsini siz əzizlərə oxuyum ki, zən sözü Quran-Kərimdə birinci elə zən kəlməsindən başlayır da, çünki nə dedi orada? Vəzənə. Vəzənə o elə zənn elədi, elə gümran elədir. Görün görək burada zənn elin mənasında da işləyir, yəqin mənasında da işləyir. Allah Bəqərə surəsinin 46-cı ayəsində buyurur. Bismillahir-rahmanir-rahim. Allazina yazunnuna <laughs> annahum mulaqoo rabbihim. Möminlər o kəslərdilər ki, onlar yazunnuna, zənn edirlər. Zənn edirlər, yəni nə? Bilirlər və yəqin edirlər ki, Rəbbilərlərlə qarşılaşacaqlar və onların iləhə rədiun və onlar bilirlər ki, onlar Allah tərəf dönəcəklər. Burada zənn mənasında oldu? Elin və yəqin mənasında oldu. İmam deyir ki, burada hədisin təfsirində də deyir ki, fəzən bi, e, bi məna isteyğan zən isteyğan mənasında. İsteyğan yəni nə? Yaxın etdi, dəqiq bildi mənasındadır bəs lə nə qədər aləh kəlbəsi nədir Quran-ı Kərimdə qədərə sözü hər zaman gücü çatmaq qüdrət mənasında deyilə məsəl üçün gəlin biz Quran-ı Kərimdə ayələri zikr edək Allah təbarək və təala Quran-ı Kərimdə nə deyir Talak surəsinin 7-ci ayəsi Bismillahir-rahmanir-rahim li yunfik zu sa'atin min sa'atihi geniş imkan sahibi Yəni varlı olan adam öz varına, dövlətinə uyğun şəkildə Allah yolunda infaq eləsin. "Və men qudira alayhi rizquhu felyunfiq mimma ataahulla." Kimin də ruzisi, bax, "Fa men qudira alayhi rizquhu." Kimin də ruzi baxımından ruzisi dardır. Deməli, qudira burada nə oldu? Dar. Kim də ruzi baxımından sıxıntılıdsa, Qudirə nə oldu burada? Sıxıntı. Və mən Qudirə alayhi rizquhu, çimində ruzisi sıxıntılıdsa, ruzisi azdsa da, Allah yolunda nəyə var ondan versin. Allah nə deyir? Zəncinlər, zəncinlikləri miqdarında versinlər. Ruzi baxımından sıxıntıda olan sıxıntı. Qədərə burada nə oldu? Sıxıntı. Sonra ikinci ayə. Allah Fəcr surəsinin 16-cı ayəsində buyurur. Və ammə izə mibtalahu O zaman ki Rəbbi insanı bircə qırıq imtahan eləyir. Nə vaidir imtahan edir? Faqad ara alayhi rizqahu. Onun ruzusunu azaldır. Onu bir az sıxıntıya salır. Faqad ara nə oldu burada? Gənə. Sıxıntıya salmaq və azaltmaq. Fəyəqulu rabbi əhanani. İnsan o sad deyir ki, Rəbbim məni aşağıya tut. Aşağı saldı. Rəbbim məni alçaldı. Ruzusu azalır. Deməli burada biz görürük ki, qədərə sözü Quran içərimdə hər zaman e, qədi gücü çatmaq mənasında deyil. Və nəticə İmam Rəza əleyhəssalamın dediyi nəticə: "Və zennə o elə yəqin eladı və bildi ki, əllən nəqdirə əleyh biz onu sıxıntıya salmayacağıq." O bildi ki, biz onu sıxmayacağıq. O bildi ki və yəqin eladı ki, biz onu sıxıntıya salmayacağıq və ayənin davamında da çox maraqlı sözlər var İmamın təfsirində. Mən onu da inşallah sizə çatdırım. Nadir Allah Quranda fənadə fi zulumat. Niye Allah zulmatlar sözünü işlətdi? Çox maraqlıdır. Demədi zulmətdən hidayladı. Dedi zulmatlardan hidayladı. Deməli zulmatlar nədir bu? Fi zulumat. Cəm də zulmat, düzdür? Çox maraqlıdır. İmam deyir ki, bir hədisin təfsiridir. Zulmatul leylə qaranlıq gecənin zulməti idi, gecə idi o nida eləyəndə və zulmatil bahr də hansın zulmat idi? Bir də və zulməti batnil hud. Bir də balığın qarnının zulmatı idi. Deməli neçə dənə zulmət var idi orada? Ona görə zulmə. O zulmətlərdən nida elədi. Nə dedi? Ən la ilahə illə ənt dedi Allah səndən başqa allah yoxdur. Subhanaka. Sən paksan. İnni kuntum minə zalimin. Diqqət edin üçərlə. Mən özümə zülm edənlərdən oldum. Ayənin əvvəlini dedik lən nə qədər aləh yani o elə yagını eladı çi biz biz onu sıxıntıya salmayacağıq. Ha yani tərcüməsi budur. Allah şahiddir ki budur. Və kiblər ki bunu bilib. Qəsdən Yunis əleyhissalamın əleyhinə tərcümə edirlərsə, hansısa bir ideologiya sahib olduqlarına görə, məzhəblər onun üstündə qurulduqlarına görə. Allahın rəhmətindən uzaq olsunlar. Axirət dəavona faza. Hə, axır sözümüz, axır duaımız onlara budur. Allah rəhmətindən uzaq olsunlar ki, Allah peyğəmbərinə iftira atdılar. Ki Allah açıq-aça açı ayədə deyir, özü fikir verdiniz İmam Rıza əleyhissalam, ayədən başqa bir şey gəldi. Bu ayəni İmam Rıza əleyhissalam başqa bir ayə ilə təfsir elədi. Nə dedi? Dedi, görmürsünüz Allah nə deyir başqa ayədə? Va iza mabtalahu rabbuhu. O zaman ki Rəbbi onu imtahan edir. Faqad ara alayhi rizqahu. Qədərə ali rizqı qovuladı məna idi. Burada qədərə yəni onu e, ruzisini qüdrət çalır <laughs> elə tərcümə. Qədərə ali rizqı qovuladı, ruzisini azaldır, sıxıntıya salır. Deməli burada qədərə nədir? Sıxıntı mənasında da işləyib. Quran-Kərimdə iki ayədə bayaq göstərdim ayələrin yerini. Və burada da nəqdir sözü həmin o sıxıntı sözündəndir. Və zənnə, yəni və alimə, və staigana Ya kim bildi ki ən lən nəqdirəley? Biz onu sıxıntıya salmarıq. Bəs burada zalimin sözü nədir? Bu zalimin sözünü də İmam təfsirdə gözəl açıqlayır ki, niyə özünə mən özümə zülm elədim deyir Allah. Bitər kimisli hazihi li ibada. Çünki bu işə görə mən ibadəti tərk elədim dedi Allah. Balığın qarnında indibadat eləyə bilmirəm. İndi əməçöldə olsaydım sənə ibadət edə bilərdim. İndi mən bu balığın qarnında ibadət edə bilmirəm. Balığın qarnında qaldığıma görə. Fəstəcəb lähu vənəcənahu minəlgəm tə ayən dolundan gəlir. Biz ona e, səsinə cavab verdik və onu bu qəməndən qurtardıq. Hansı qəməndən? İbadət edə bilməmək qəmindən çıxartdıq, dedik gəl ibadət elə. Ayəm haqqında çox şey danışmaq olar. Və o balığın qarnına girməsinin də səbəbi var idi ki, Allah bilirdi onu dənizdə atacaqlar suya. Allah elimi ilə bilirdi bunu. Ona görə də Allah təala balığı Yunusun əmrində əslində qərar verdi ki, gəhmini izdadı balıqçı Yunusu atanda qoymasın Yunus əleyhissalam boğulmağa suda. Balığın da orada gəzməsinin hikməti el oydu. Və ona görə də bu ayə, yəni burada açıq-aşkardır, yəni mənası budur ki, Yunus əleyhissalam heç vaxt xətayəlməyib o risalət vəzifəsini yerinə yetirib, cəmaatı Allahın dininə çağırıb Nuh aleyhissalam Qarqış tökürlüq surəsində. Deyir Allah öldür bir dənəsi qalmasın. Yəni bəzən olur ki, peyğəmbər sallallahu peyğəmbərlər alayhimussalam son məqamda qarqış töküllər. Və qarışıq tökür deyir ki, Allah Nuh surəsini gedən oxuyun. Sonunda Nuh aleyhissalam deyir ki, Allah qoyma bunlardan yer üzündə bir nəfər qalsın. Çünki qalsalar bunlardan da doğulanlar elə özləri kimi olacaqdı. Həzrəti Yunis də Nuh aleyhissalam kimi təbliğ eladı illərlə görəndə ki, sözünə cavab vermirlər, qarışıq tökdü, getdi. Və gedəndə də Allah buyurdu ki, o yəqin eladı ki, bizə cavabın sıxıntıya salmarıq. Və salamun aleykum və rahmetullah və bərəkətu.